Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən aprel ayının 19-una gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın az buludlu, əsasən yağmursuz olacağı gözlənilir. Lakin bəzi yerlərdə güclü duman ehtimalı var. Mülayim cənub küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 8-12, gündüz 13-18 dərəcə olacaq. Atmosfer təzyiqi 761 mm civə sütununa enəcək. Azərbaycanın əksər rayonlarında da yağmursuz hava şəraiti üstünlük təşkil edəcək. Lakin bəzi dağlıq rayonlarda az yağıntı ehtimalı var. Bəzi ərazilərdə duman gözlənilir. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 6-11, gündüz 16-21 dərəcə təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi duman və güclü küləklə əlaqədar vətəndaşları, xüsusən də sürücüləri son dərəcə ehtiyatlı olmağa çağırır.